Gəlin birlikdə ailəmizin də sevərək nuş edəcəyi daha bir aş resepti ilə tanış olaq. Turşməzə aş qaralarını sevdiyimə görə sizinlə də bu resepti məmnuniyyətlə bölüşəcəm. Əvvəlcədən suyu düyü üçün qaynamağa qoyub, toyuğun xırdalanmış tikələrini yağda qızartmağa başlayıram. Daha sonra soğanları bu cür formada doğrayıram. Yəni, ortadan böldüyüm soğanı ikinci dəfə bir də bölüb doğrayıram. Daha sonra soğanı da qızarmış toyuğa əlavə edirəm. Soğan yavaş-yavaş əridikcə, bir stəkana 1/3 miqdarında nar əzməsi töküb, üzərindən stəkan dolana qədər təzə sıxılmış nar şirəsi tökürəm. Bu ağız sulandıran şirəni toyuğa əlavə edirəm. Duz üstə otururam, qapağı bağlı yağa düşənə qədər gözləyirəm. Toyuqla işimiz hələ bitmədi. Həmin müddətdə aş dəmləyirəm. Aşı dəmləmək üçün bu dəfə astara düyüsündən istifadə edəcəm. Özü də ilk dəfə. Anamın mənə dəfələrlə təriflədiyi bu düyünü mən də sınamalıyam. Anam həmişə bu düyünün əvvəlki düyülərə bənzədiyini dəfələrlə mənə eşitdirib. Astara düyüsü sırf yerli istehsaldır və bunu anlamaq üçün ətrini duymaq kifayətdir. Amma ətri yox, əsas sintetik olmaması, tərkibində min cür qatqıların olmamasına görə özümüz də, balaca qızımız Qəmsə də bu düyünü yeyirik. Çünki indi satışda hər cür zərərli düyüyə aldanmaq ehtimalı çoxdur. Nə qədər təmiz düyü olduğunu anlamaq üçün bircə dəfə nənənizə bu düyüdən alın, o ən düzgün qiyməti verə biləcək. Astara düyüsünü hazırlamaq üçün bəzi nüansları bilmək lazımdır. Düyünü əvvəlcədən yuyuruq, çox duzlu suda pişiririk, tez-tez qarışdırırıq, amma az pişiririk, yəni süzəndə azca diri qalır. Süzdükdən sonra üzərindən su gəzdiririk. Çünki bu düyü çox həlimli olur və ya əksinə edirik. Adi duz normasında suda qaynadılmış düyünü süzdükdən sonra həlmini aparmaq üçün üzərindən duzlu su axıdırıq. Belə olanda aşın duzu azalmayacaq. Hə, toyuğun hazırlanmasında isə son akordlar nardır. 2 kiçik turş nar dənələrini də əlavə edirəm toyuğa. Narı çox pişirmirəm. Çünki şirəsi əriyib axacaq və toyuğun içində ancaq tumları qalacaq. Bu da yeyilərkən heç də xoşa gəlməyəcək. Nar dənələri azca əzilsin, bəsdir. Aşım hazırdır. Ümid edirəm ki, bu dəfə sizə yeni dadlı reseplə yanaşı, həm də yeni, keyfiyyətli bəyənəcəyiniz yerli bir məhsulu tanıda bildim. Ailənizə dadlı yeməklər bişirməniz üçün hamınıza ruzi və bərəkət arzu edirəm.